Azərbaycan musiqi tarixinin ən önəmli isimlərindən birini anırıq. Biri var idi, parçalanmış vətənini, parçalanmış ürəyində, nalə kimi səsində yaşadan Rübabə Muradova. Rübabə Muradova 1933-cü il martın 22-sində Güney Azərbaycanın Ərdəbil şəhərində dünyaya gəlib. Sabirabad Dövlət Dram Teatrında işləyib. Aktyor Ələsgər Ələkbərov onu təsadüfən həmin teatrda görür və Bakıya filarmoniyada işləməyə dəvət edir. Asəf Zeynalı adına Bakı Musiqi Məktəbinə Seyid Şuşinskinin sinifində təhsil alır. 1954-cü ildən ömrünün sonuna kimi Azərbaycan Dövlət Opera və Balet Teatrında əvvəlcə solist, sonra məşqçi pedaqoq kimi çalışır. Rübabə Muradovanın 16 yaşı olanda atası inqilab məhbusu kimi həbs olunur. Zindan rəisi işləyən Xəlil ağaya yalvarır ki, onun ailəsini İrandan çıxarsın. Xəlil ağa gecə gəlib onun ailəsini Arazın bu tayına keçirir və özü də bu tayda qalır. Bir müddət sonra isə olduqca yaraşıqlı kişi olan Xəlil ağa 16 yaşlı Rübabəyə aşiq olur. Rübabənin atası ailəsini ölümdən xilas etdiyi üçün qızını ona ərə verir. Salam olsun Şövkəti Zəyirizən, mənimdən bir adım gəlsin dirizən. Salam olsun Şövkəti Zəyirizən, mənimdən bir adım gəlsin dirizən. Evlənəndən sonra Rübabə Muradovanın əri ali təhsil almaq üçün Gəncəyə gedir. Rübabə Muradova isə Qulu Əskərovla səhnəyə çıxıb oxumağa başlayır. Bundan qəzəblənən həyat yoldaşı bir övladları olandan sonra ona deyir: Rübabə, mənimlə səninki tutmayacaq. Mən müğənni arvad istəmirəm. Müğənnilik səbəbindən onun ailəsi dağılsa da, o heç kimə qulaq asmayıb və qardaşlarını da dinləmədən səhnələrə çıxmağa, oxumağa davam edib. Xanəndə Bakıya gələndən sonra Tərət adlı bir tacirlə ailə qurub. Qızı Qəmər xanım müsahibələrinin birində belə deyir: O kişidən bacım Şahnaz doğulub. Onların tanışlıq tarixçəsi biraz kədərli əhvalata söykənir. Tələt çox sərt adam olub. Onun bacısı bir dəfə anamın konsertinə gedib. Qardaşı da onu güdüb. Qaydanda deyib, hardan gəlirsən? Cavab verib ki, Rübabənin konsertindən. O vaxtlar da Kubinkada, içəri şəhərdə belə şeylər ağır məsələlər idi. Tələt bacısından birinci dəfə xəbərdarlıq edib. İkinci dəfə getdiyindən xəbər tutanda onu döyüb. Bundan sarsılan bacısı özünü asıb. Tələt də deyib ki, Rübabənin üstündə oldu. Onun vurğunu idi. Bundan sonra anama qarşı marağı yaranıb, tanış olub və ona aşiq olub. Evlənib içəri şəhərdə qız qalasının yanında bir evdə qalıblar. Ancaq iş elə gətirib ki, nigahları uzun müddət çəkməyib. İkinci həyat yoldaşı da çox qısqan kişi olub. Səhnəyə çıxmasını, oxumasını istəməyib. Belə olan halda anam ondan ayrılıb, hökumətin ona bağışladığı evə köçüb. Bağça saldım, çiçək açdı, gül oldu, gül oldu. Niçin səni və sonu da bilmirəm, niçin səni və sonu da bilmirəm, onu da bilmirəm. Ərdəbildəki evlərinin həsrətini çox çəkir, gələndən gedəndən elə hey oranı soruşurmuş. Bağını da, həyətini də Ərdəbildəki evlərinin həyətinə bənzədir. Oradakı ağaclardan həyətlərində əkdirir. Deyilənə görə bir dəfə Astaraya qastrola gedəndə sərhədin kənarından dayanıb o taya baxıb və birdən qəfildən nalə çəkib möhkəmdən ağlayıb. Yaxınlıqdakı adamlar onu uzun müddət sakitləşdirə bilməyib. 1975-ci ilin sonunda rejissor Mehdi Məmmədovun quruluşunda hazırlanan Leyli və Məcnun tamaşasındakı Şam səhnəsində Rübabə necə nalə çəkirsə, tamaşaçılar hamısı ağlayır. O, özü də onlara qoşulub ağlayır. Deyilənə görə, Rübabə o qədər təbii oynayırdı ki, onun ağlaması üçün heç bir kimyəvi vasitədən istifadə
olunmurdu. Hindistandan məşhur Cənab 420 adlı Hind filminin yaradıcı heyəti Bakıya gələndə Rübabəni görən Hind aktyorları heyrətə gəlmişdi ki, necə gözəl qadındı. Onlar Rübabəni Hind qızlarına oxşatmışdılar. Gecələr yuxusuz qoyursam məni, öyrənə bilmədim rəhsini, unutmaq çətindir gözəlim səni. Unutmaq çətindir gözəlim sənin, gəl gizlətmə məndən sən o sirrini, sevirəm, sevirəm təmiz əşqini. Deyilənə görə sənət camiyəsindən yaxın insanlardan paxıllığını çəkənlər çox olub. Öz dövrünün qadın xanəndələri belə onun paxıllığını çəkir. Ona qarşı nankorluq edirlər. Hətta onun barəsində rəsmi orqanlara gizlin şikayətlər də olunurmuş. Bir neçə il əvvəl Bakı küçələrinin birində 55 yaşlı Nailə Muradova adlı dilənən bir qadın peyda olur. Həmin qadın özünü Rübabə Muradova və Süleyman Rüstəmin qızı kimi təqdim edir. Lakin Rübabə xanımın ailəsi bu məsələnin heç bir həqiqətə uyğun olmadığını deyirlər. Çox hirsli və əsəbi adam olub. Hətta bir dəfə böyük qızı Qəmərin Əlbaba Abdullayevin rəqs ansamblına yazılma xəbərini işləndə bərk əsəbləşir. Qızı dərsdən evə gələndə onun saçını yolaraq başını soyuducuya salır. Rübabə xanımın hələ gəncliyində sevdiyi oğlanın da olduğu deyilir. Hətta o müğənni olduğu üçün oğlanın ailəsi onu almaq istəmir. Oğlan da ailəsindən acıq çıxmaq üçün heç vaxt evlənmir. Ancaq xanəndənin qızlarının dediyinə görə bu söz-söhbətlər yazıçı anarın Rübabə Muradovaya həsr etdiyi Qaragilə adlı əsərinin çapından sonra yaranmağa başlayıb. Əsərdə göstərilir ki, çayxanada oturan bir oğlan radionu yandırır və görür müğənni Qaragilə mahnısını oxuyur. Oxuyanı işarə edərək deyir, bu sevgilim olub, indi oxuyandı. Gəlmişəm o tayqınəm, o yadam səni, Qaragiləm o yadam səni. Deyilənə görə spirtli içkilərə meyilli adam olub. Toylara gedəndə özü ilə termosda xüsusi içki aparırmış. Lakin övladları onun şərabı sevdiyini qeyd edərək deyilənlərin yalan olduğunu vurğuluyurlar. Şəkər xəstəsi olduğundan şirniyyata və şirin meyvələrə həsrət qalır. Ölənə yaxın dodaqları parça-parça olur. Heç nəyi yeyə bilmir, ancaq su içir. Xanəndə ölümündən bir neçə ay əvvəl dəhşətli dərəcədə ağrılayır. Görənlər onu tanıya bilmir. 1983-cü il avqustun 28-də Rübabə Muradova 50 yaşında sirroz xəstəliyindən dünyasını dəyişir. Ölməzdən əvvəl iki şeyi vəsiyyət edir. Ərdəbildən torpaq gətirib məzarına səpsinlər və dəfn olunanda Habil Əliyev onun məzarı üstündə ifa etsin. Habil Əliyev isə onun bu vəsiyyətini yerinə yetirmir. Bunun səbəbini ondan soruşanda isə deyir, ürəyim gəlmədi, çala bilmədim. Beləliklə, Rübabə Muradova Cənubi Azərbaycanla sərhədlərimizin dağıldığı o tarixi günü görmədən dünyadan köçdü. Səsindəki o yanğı isə musiqi tariximizin əbədi naləsi kimi bizimlə yaşayacaq.